8 fevral Mərakeşdə Qızıl Kəmər turnirində 57 kilo çəki dərəcəsində Ümid Supersoloxa Rüstəmov İtalyalı Francesco Ioz ilə qarşılaşdı. İlk raundda Ümid bir nömrədə işləyir. Rəqibini küncə çıxandan sonra 2 dəfə sağına vurur ki, bandajını bəlkədən yoxlasın. Hələ dalınca da ani momentdə ət görən pişik kimi Francesco üstünə qaçır. İtalyalı pressingi davam etdirir, amma Supersoloxa növbə kimi sürüşkən idi və əks hücumdan sonra yerini dəyişir. İtalyalı kanata çıxır. Amma Rüstəmov qabaq əlini qılınca oynadır və vizavini yaxına bırakmır. Və növbəti momentdə sol aperkotla qarşılayır. Üçüncü raundun sonunda bokslar qızışır və klinç çovu da olur. Francesco Ümidin üstünə gedir. Rüstəmov isə artıq hərəkət eləyənə söhüş qoyur. İtalyan dərinə getmir. Nəticədə Ümid Rüstəmov hakimlərin yekdilli qərarı ilə qələbə qazanır və finala çıxır.